Beynəlxalq Cinayət Məhkəməsi Ukraynadakı vəziyyətlə bağlı araşdırmaya başlayıb. Belə olan halda Beynəlxalq Cinayət Məhkəməsinin Ermənistanın Azərbaycana qarşı törətdiklərini göz ardı etməsi məsələsi gündəmə gəlir. Axı, təkcə vətən müharibəsi zamanı Ermənistanın mülki əhalini hədəf alması, beynəlxalq humanitar hüququn prinsiplərinə zidd addımlar atması kimi faktlar olduqca çoxdur. Vətən müharibəsi zamanı Azərbaycan Ermənistanın hərbi hədəflərini vurduğu halda Ermənistan mülki əhalini hədəfə alırdı. Xüsusən balistik raketlərdən istifadə edərək 21-ci əsrin ən böyük cinayətləri törədildi. Beynəlxalq humanitar hüququn prinsiplərinə zidd addımlar atıldı. Çox təəssüflə qeyd etməliyik ki, ötən dövr ərzində Azərbaycan xalqına qarşı törədilən cinayətlərin heç birinə qarşı nə siyasi, nə hüquqi obyektiv beynəlxalq səviyyədə qiymət verilməyibdi, canilər tapılmayıbdı və cəzalarını almayıblar. Amma mən hesab edirəm ki, Ukraynada Rusiya hərbi qüvvələrinin, silahlı qüvvələrinin törətdiyi cinayətlərə qarşı, bu cinayətlərin araşdırılmasına qarşı belə bir addımın atılması, ora araşdırmacıların göndərilməsi növbəti bir nümunə kimi erməni cinayətkarlarının da cinayətlərinin araşdırılması və cəzalandırılması üçün bir nümunə yaradacaqdır və bundan sonra hesab edirəm ki, Beynəlxalq Cinayət Məhkəməsi də və onun ekspertləri də Azərbaycana qarşı törədilmiş cinayətlərə də obyektiv yanaşaraq bu istiqamətdə də araşdırmalar aparılması ilə bağlı qərarlar qəbul edib addımlar atacaq. Beynəlxalq Cinayət Məhkəməsinin çağırışlar edilməlidir və bu istiqamətdə addımlar mütləq atılmalıdır. Ermənistan siyasi rəhbərliyi mütləq şəkildə Bərdə və Gəncəyə qarşı balistik raketlərdən istifadə edərək hərbi cinayətlər törətməsinə görə mütləq şəkildə məsuliyyətə cəlb olmalıdır. Halqa tribunalında cavab verməlidir və bununla da ədalət bərpa olmalıdır. Siyasi şərhçilər bildirir ki, Beynəlxalq Cinayət Məhkəməsinin bu istiqamətdə addım atmaması, Ermənistanın törətdiyi vəhşiliklərə, qanun pozuntularına göz yumması ikili standartlardan xəbər verir. Azərbaycan xalqının beynəlxalq hüquqa qarşı etimadsızlığına gətirib çıxarır.